Tovuzda evdə partlayış baş verib. Rayonun aşağı Quşçu kəndində yerləşən yaşayış evində kustar üsulla hazırlanan qaz peçində partlayış olub. Partlayış nəticəsində 56 yaşlı Nəzakət Məhərəm qızı Süleymanova yanıq xəsarət alaraq Tovuz rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Faktla bağlı araşdırma aparılır. Səsə çıxdım, çıxanda gördüm ki, qonşuda uşaqlar səs-küy eləyir. Gəldim qonşuya gələndə gördüm ki, evyəsi Nəzakət xanım qazı yandırarkən qazı tez açıb, yalıyı da sonra çəkib. Ona görə qazda zad olub. Bu da ürək xəstəsidir, yıxılıb üz nahiyəsini yandırmışdı.